Tapşırı 9. Tapşırı 9'un metni. Demek belədir. Demek burada 3 kat köşdür. İkisi 2-ci dərəcədən, biri 3-cü dərəcədəndir. Bu ədəddir, deyir, rasyonel üslü qüvvət şəklində göstərir. Bu ifadəni, bu ədədi bu şəkildə göstərmək üçün müxtəlif yollarla getmək olar. Yəni, müxtəlif yollar var, o yollardan biri, yəni, bunları eləmək üçün, bu tapşırığı yerinə yetirmək üçün, əvvəlcə baxar görək, biz nədən istifadə eləməliyik? Kökdən kök almaq. Kökdən kök almaq. Sonra, kökdən kök almaq, yəni ki, belə bir düstur deyil, sözlə ifadəsi belədir ki, kökdən kök almaq üçün kökaltı ifadə saxlanılır, köklərin üstləri vurulur. Bu belədir, mənə aid misal belə verilir. Və biz ikinci dəfə, ikinci mövzu olaraq vurğun kök işarəsi altına çalınması bu tətbiq edəcək ki, vurğun kök işarəsi altına daxil edilməsində bu eynilik var, tək ədəddirsə, cüt ədəd olanda belə olur, düsturları, yəni həm bu, həm bu düsturları və kökün xassələri tətbiq olunur. İstənilən vurğu tək dərəcədən qüvvətə yüksəldərək həmin dərəcədən kök işarəsi altına daxil etmək olar. Müsbət vurğu cüt dərəcədən qüvvətə yüksəldilərək həmin dərəcədən kök altına daxil edilir. Vurğu mənfi olduqda isə əvvəlcə mənfi biri ilə müsbət ədədin hasili şəklində yazılır. Müsbət vurğu kök işarəsi altına daxil edilir. Kökün qarşısında mənfi işarəsi saxlanır. Yəni burada əgər enkit olarsa və burada mənfi olarsa, mənfi birə vurulur, orada nə varsa. Ondan sonra həmin o mənfi birdən sonraki vurulur, daxil edilir kökün altına, kökün qabağında mənfi yazılır. Amma tək olanda, yəni burada tək olanda həmin ifadəni kökün altına daxil etmək olar. İndi bizdə gəl görək nə tərdir vəziyyət. Bizdə vəziyyət belədir ki, demək, burada baxırıq, əvvələn 5, burada 5, bu 5, ikinci dərəcədən kvadratına daxil olub bu kökün altına. Bax, görün, bu kökün altına. Deməli, olub burada 5 buradan daxil olur, bura olur 5-in kvadratı. 5-in kvadratı vurulur bu 5-ə. Üçüncü dərəcədən kök altına 5 qalır. Bu da eləyir 5-in kubu. Bu isə, bu vuruqların hasili, əsas eyni düstər toplanır 5-in kubu. Və 5-in kubu 3-cü qüvvətə yüksəldilərək bu qüvvət daxil olur bu kökün altına. 3-cü dərəcədən kökün altına. Olur 5 üstü 9. Yəni qüvvətin qüvvəti bildiyimiz kimi bərabər olur. Əsas qalır, üstlər vurulur. Elir 5 üstü 9. Və qüvvətin xasiyyəsinə görə əsasları eyni olan qüvvətləri vuranda əsas qalır, üstlər toplanır. Bu da elir 5 üstü 10. Və bu qüvvət üstləri də bu düstura görə vurulur, eləyir 12. Rasional üsul qüvvətin xasiyyəsinə görə, tərifinə görə, bunu biz rasional, yəni kəsr üsulu qüvvət şəklində yazırıq, olur 5 üstündə 12-də 10. İxtisar əməliyyatı aparandan sonra cavab olaraq olur 5 üstündə 6-da 5 və misalı tapşırığı nəzərdən keçirdikdə görür bu ədəd B bəndindədir və cavab olaraq B bəndi qəbul olunur. Demək burada